Azərbaycanda, Salyanda da əsir düşərgələri olub və indi biz burada əsir olan Almanlardan danışacağıq. Əsir düşən Alman hərbçilərinin Salyandakı qərargahı şəhərin Maksim Qorki, indiki Tale Davuzadə küçəsində, məscidin yaxınlığında yerləşib. 1944-45-ci illərdə burada Alman hərbi əsirlərinin qərargahı olub, ştabı olub və məscidin həyətində də Alman hərbi əsirlərinin avtomobil təmiri emalatxanası olub. Bildiyimiz kimi Stalingradda 100 min faşist əskər və zabiti əsir götürülür. Onlardan təxminən 23 mini Azərbaycana göndərilir və Salyanda da 6509 nümrəli hərbi əsir düşərgəsi yaradılır. Alman əsirlərinin kazarmaları isə indiki İlçin İmanov küçəsindəki Camaşırxananın ərazisində olub və Alman əsirləri həmin kazarmalarda yaşayıblar. Sovet əsgərlərinin nəzarəti altında Alman hərbi əsirləri burada gecəliyiblər, yatıblar və səhər burada yenə də silahlı Sovet əsgərlərinin nəzarəti altında demək işə cəlb olunublar. Və hal-hazırda o həmin kazarmadan burada əsər əlaməti yoxdur. Tikinti işlərində Alman əsirlərinin əməyindən də istifadə olunub. Kürçay üzərindəki körpü də Alman əsirlərindən yadigar qalıb. Stalinin ölümündən sonra düşərgədə sağ qalan Almanlar öz ölkələrinə göndərilib. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Zeynəb Mirzəyeva, Space Xəbər, Salyan.